Salam, hər vaxtınız xeyir, sevimli izləyicilər. Olduğu kimi proqramının daha bir buraxışını izləyirsiniz. Qonağımız isə hüquqşünas Ələsgər Məmmədlidir. Ələsgər müəllim, xoş gəlmisiniz. Xoş gəldik. Necəsiniz? Ələsgər müəllim, son günlər məmur özbaşınalığı daha geniş şəkildə göstərilir və hətta bunların ən çobud şəkildə nümunələrinə biz rast gəldik. Mən diqqəti çəkmək istəyirəm dünənləri məhkəmələrdə, Ağır Cinayətlər Məhkəməsində baş verən bir prosesə. Hakim orada bir neçə jurnalisti prosesdən uzaqlaşdırıb. Bax, belə hallara siz hüquqi cəhətdən necə qiymətləndirirsiniz belə halların baş verməsinə? Təşəkkür edirəm suala görə. Əvvəl onu deyim ki, ümumiyyətlə hakimlərin və prokurorların davranışı ilə digər məmurların davranışı arasında da müəyyən fərqlər var. Hakimlər, konkret o hakimlər haqqında qanunvericiyə uyğun olaraq həm etik çərçivədə fəaliyyətlərini sürdürməlidirlər, həm də hüquq nizamı çərçivəsində və heç bir əsas olmadan öz səlahiyyətlərindən sui-istifadə edərək sırf prosesin hakimiyəm deyə hər şeyi mən bildiyim kimi edərəm düşüncəsi ilə deyil, İstənilən addımını yenə konkret olaraq hansısa hüquq müddəasına istinad edərək hərəkət edə bilərlər, etməlidirlər. Çünki proses bir mənalı olaraq açıq proseslərdə hakimlər konkret olaraq açıq prosesə müdaxilə edə bilməz. Açıq proses nədir? Öncədən hansısa hüquqi əsaslar yoxdursa, məsələn, şəxsin öz el həyatı kimi, kommersiya sirləri kimi, digər qanunla qorunan sirlərlə bağlı məqamlar əgər müzakirə olunmayacaqsa, proses açıq olur. Və proses açıqdırsa, artıq o açıq prosesdə hər kəs iştirak edə bilər. Burada hətta media aid olub-olmadığından asılı olmayaraq hər kəs. Yəni, istənilən məhkəmənin yanından keçən bir müşahidəçi də məhkəmə prosesini girib, rahat şəkildə sakitcə oturub dinləyə bilər. Yəni, bunun hökmən deyil ki, onun hansısa əlaqəsini müəyyən eləsin hakim ki, o niyə oturub orada? Hakimin belə bir qanunsuz sənəd tətbiq etmə və ya tələb etmə hüququ yoxdur. Hətta İnzibati Xətalar Məcəlləsində bununla bağlı müddəa da var. Yəni, vətəndaşdan qanunsuz sənəd tələb etmə və ya qanunsuz hərəkətləri vətəndaşdan tələb etmə, qanunla tələb olunmayan sənədləri, bu özü inzibati məsuliyyət də yaradır. Yəni, heç kim kənarçıq hesab olunmuyor. Bəli, ümumiyyətlə, indi ikinci bir tərəfi. Siz dediniz media jurnalistlərə qarşı. Bilirsiniz ki, jurnalistlərin kif haqqında qanunvericiliyə görə, həm konstitusional əlinci maddəsinə görə hər kəsin məlumat almaq hüququ var. Həm də bu gücləndirilmiş bir qanunvericilikdir ki, kif və ya kütlə informasiya vasitələrinə xüsusi olaraq imtiyaz verir. Kif haqqında qanun 8-ci maddəsi açıq şəkildə bütün sizlərə, jurnalistlərə, media əhlinə hüquq verir ki, onlar istədikləri ictimai əhəmiyyətli informasiya olan yerdən informasiya alsınlar. Yəni, bu fərq yoxdur. Hakim prosesdədir, məmur iş başındadır, bələdiyyə vəzifəsindədir, deputat işin başındadır. Fərq, hamısı informasiya vermə öhdəliyi daşıyır ki və. Çünki kütləvi informasiya vasitələrindəki işləyən şəxslər, jurnalistlər öz fərdi maraqları üçün informasiya toplamırlar, cəmiyyətinə ehtiyacı üçün toplayırlar. Hətta mən bir haşiyə çıxaraq deyim ki, Avropa İnsan Hüquqları Məhkəməsində 10-cu maddə ilə bağlı qərarların birində Avropa Məhkəməsi belə bir əsas qoyur. Deyir ki, jurnalistikanın işi informasiya toplamaqdır və qarşı tərəfdə də cəmiyyətin informasiya alma hüququ var. Yəni, jurnalist ona görə topluyor ki, onu cəmiyyətə çatdıracaq. Və siz burada jurnalistin məhdudiyyət gətirməklə işinə, eyni zamanda cəmiyyətin informasiya almasına da məhdudiyyət gətirirsiniz. Yəni, bu da cəmiyyətin inkişafı baxımından çox böyük bir problemdir. Bu baxımdan hakimlərin çox ciddi əsas olmadan, prosesi pozacaq davranışlar olmadan, prosesdə iştirak edən tərəfləri öz başına, öz mülahizəsi ilə prosesdən çıxarmaq hüququ yoxdur. Əgər mülkü prosesdirsə və tərəflərin razılığı ilə orada çəkiliş də aparıla bilər, əgər cinayət prosesidirsə, burada da dediyim kimi qanunla qadağan olunmayan açıq informasiya, açıq məhkəmə prosesidirsə, hakim bu prosesin gedişini işıqlandırmağa şərait yarada bilər, yaratmalıdır. Və qanunsuz olaraq da ya da kobud şəkildə informasiya toplayan tərəflərə müdaxilə edib onları informasiya çıxış imkanına məhdudlaşdıra bilməz, çıxış imkanına məhrum edə bilməz. Nədən? Çünki informasiya açıqlığı prinsip anlayışı var. Dünyada bu birisi çox inkişaf edən bir prinsipdir, ifadə azadlığının qorunması baxımından. Bunun 9 önəmli prinsiplərindən biri də məhz açıq toplantıların keçirilməsi. Yəni, həm bura açıq toplantı, hökumət toplantıları daxildir, həm də o cümlədən açıq məhkəmə iclasları. Burada söhbət deməli vətən uğrunda
saytının əməkli baş redaktoru və baş redaktorundan söhbət gedir. Yəni vətən uğrunda saytının redaktoru şahidin səsini eşitmədiyinə görə etiraz edir və şahidin mikrofonunun işlək vəziyyətə gətirilməsini tələb edir. Hakim isə bunun qarşılığında jurnalisti zaldan çıxardır. Bu belə bir halda hakimi qanun hüquq müstəvisində hər hansı bir belə deyək də cəzamı və yaxud da hakim ümumiyyətlə necə bu məsələlərdə bu yəni bu hərəkətinə görə necə cəzalanmalı? Ümumiyyətlə cəza gözləyirmi bu hərəkətinə görə hakim? Birinci hadisə ilə əlaqəni qurmaq çox önəmlidir. Əgər böyük bir salondursa, o salonun öncədən texniki infrastrukturu mövcuddursa, yəni mikrofon, səs yayanlar, televiziya və s. kamera və onlar işlək vəziyyətdə deyilsə, bu jurnalistin problemi deyil. Ya salonda oturan da problemi deyil. Salonun quruluşuna görə və hakimlərin səs tonuna, şahidlərin, ondan sonra tərəflərin səs tonuna görə, əgər orada qarşı tərəfin onu eşitmə imkanı yoxdursa, bu obyektiv səbəblərdən ola bilər. Yəni, ola bilər ki, heç ümumiyyətlə orada dinləyici yoxdur, amma yenə eşidilmir. Bu baxımdan birinci bunu müəyyən etmək lazımdır ki, o salonda imkanlar varkən nədən istifadə olunmur? Çünki əgər prosesdə ədalətli mühakimənin getməsi təməl prinsipdirsə, ədalətli mühakimə təbii ki, ədalətli mühitin də formalaşması ilə bağlıdır. Yəni, tərəflər bir-birini dinləyə bilməlidir, səsini eşidə bilməlidir, ittiham, dodağın altında mızıldamaqla nə dediyini bilməyən tərəf özü necə müdafiə edə bilər? Bu birinci məqam. İkinci bir məqam odur ki, həqiqətən mi jurnalist səbəbiyyət veribdir o, deyək ki, eşidilməməyə? Bu da çox aydın müəyyən olunmalıdır. Böyük ehtimalla dediyiniz halda orada mikrofonlar işləmirsə, orada böyük salonlarda onu mən də olmuşam o salonlarda və orada təbii ki, eşidilmədə problem ola bilir. Bir də oraların salonlarının dizaynı elə bir vəziyyətdir ki, bir növ belə də bir təbii ki, səs itmə imkanları da var. Səs boğuculuq var. Boğuculuq var. Üçüncü tərəfə gələndə məsuliyyət məsələsinə, hansı ki siz o məsələni qoyursunuz, fərqi yoxdur. İnformasiya hakimdə də ola bilir, prosesdə də ola bilir, cəmiyyətdə də ola bilir, məmurda da ola bilir, bu və digər təbiətdə də ola bilir. Və informasiya toplayan tərəf üçün bunun harda olmasının heç bir önəmi yoxdur. İnformasiya toplayan tərəfin informasiya çıxışı əlçatan olmalıdır. Və bu prosesə kim müdaxil olursa, kim kəsirsə bu informasiya toplamanı, ona görə də məhdudiyyət və məsuliyyət var. Məhdudiyyət odur ki, ona müdaxilə etməməlisən, məsuliyyət odur ki, edirsənsə məsuliyyət daşırsan. İnzibati Xətalar Məcəlləsinin konkret olaraq 374-cü maddəsi var. İnformasiya azadlığına, qanunsuz məhdudiyyətlə bağlı nəzərdə tuturam. Bu, fərqi yoxdur. Bu, pozuntuya yol verən hakim də olsa, onun inzibati cərimələnməsi nəzərdə tutacaq. Sıradan vətəndaş da olsa, orada 3 kateqoriya var. Vəzifəli şəxs anlayışı var, fiziki şəxs anlayışı var, bir də hüquqi şəxs anlayışı var. Bunların hər hansı biri məsuliyyət daşıya bilir. Sadəcə yetər ki, bu bağı çox doğrudur quraq. Məsələn, ola bilər obyektiv səbəbdən hakimin müdaxiləsi bilmirəm, mən hadisəni görməmişəm, amma hadisə həqiqətən də jurnalist çox səsli küylü informasiya toplayar. Yəni, bəzən olur jurnalistlər ştativi şaxşuq açırlar, nə bilim, prosesin gedişinə müəyyən mani olacaq davranışlar ki, bu əslində etik pozuntulardır. Jurnalistlər bu tip məqamlarda çox həssas olmalıdır, öz varlıqlarını hiss etdirməməlidirlər. Öz varlıqları ilə prosesə müdaxilə olmamalıdırlar. Yəni, bu daha çox etik davranış məsələsidir jurnalistikada. Amma bunu ən azı xəbərdarlıq eləyə bilərdir. Amma bununla bağlı, təbii, onun əgər davranışı bir xəbərdarlıq etmədən belə bayra atılırsa, bu artıq ən azından balanslı bir cəzalandırma da deyil. Bu baxımdan bunların hamısı bir arada qiymətləndirmək lazım. Bunu belə hallarda hakimin və yaxud da vəzifəli şəxsin, təbii ki, informasiyanın verilməsinin qarşısını alan şəxs kim olursa olsun. Yəni, o obyektin cəzalandırılması necə həyata keçirilir? Yəni, bunun üçün xüsusi ittiham verilməlidirmi? Yoxsa bu proses necə olmalıdır? Bilirsiniz ki, ümumiyyətlə, inzibati pozuntular üçün də şikayət önəmlidir. Hər bir vətəndaşın hüquqları pozulursa, bu inzibati pozuntudursa, inzibati qaydada bunu mübahisələndirəcək. Yəni, inzibati məhkəmə bəyata olacaq. O vaxt məsələsində deyərsiniz, neçə gün yəni müddəti var? Dərhal yerində yoxsa bir... Bu, əlbəttə ki, yox. Orada vaxt məsələsində problem yoxdur. Yəni, hadisə olub bir ay içində də bu müraciət edə bilər, bir həftə sonra da müraciət edə bilər. Yəni, dərhal da edə bilər. Önəmli olan hadisəni sübut edəcək məqamların da olması, şahidlərin olmasıdır. Yaxşı olar ki, məsələn, hadisə baş veribsə, hadisə zamanı həmin o hüququ pozulan mümkün qədər onu aktlaşdırsın, yəni ətrafda daha kim vardı, bir axırda bir əl aktı tərtib edərək və onların da imzasını alaraq hadisənin bir də şahidlərinin dərhal hadisə yerində
hadisenin şahidi oldukları için aktlaştırma prosesine gelecektə onun iddia qaldırarkən sübut etmək yükü baxımından bu müsbət bir məqamdır. İkinci bir məqam odur ki, o məhkəmə salonlarının hər birində onsuz da müşahidə kameraları var. Və bunlar əslində onlar xüsusilə o məqsədlə oradadır ki, təhlükəsizlik tədbirləri görülsün, proseslərdə obyektivliyi təmin etsin və həmin müşahidə kameralarının görüntülərinin tələb olunaraq izlənməsi və o çərçivədə sübut olunması ola bilər. Amma fərdin şikayəti önəmlidir, lazımdır. Yəni, mütləq şikayət əsasında qurulmalıdır. Şikayət əsasında olmalıdır. Bir də onu deyim ki, əgər bu şəxs, hüquqi pozulan şəxs sıradan bir vətəndaş deyil, jurnalist isə, o zaman jurnalistin qanuni informasiya toplanmasına mane olma. Ayrıca maddədir inzibati xətalar məcəlləsində. Və bu mane olmada əgər hər hansı bir zor tətbiqi falan yoxdursa, inzibati məsuliyyətdir. Yox, əgər jurnalistin qanuni peşə fəaliyyətinə zor tətbiq etmək ya da zor tətbiqi hədəsi ilə mane olunubsa, məsələn, hakim şəxsə deyir ki, bunu atın bayra. Onu da qolunu vurub atırlar bayra. Burada artıq zor tətbiq etmə var. Yaxud da onu ümumiyyətlə tutun boynundan atın kənara demək. Bu da hədəsi var. Bu baxımdan da o zaman cinayət məsuliyyəti, cinayət məcəlləsinin 163-cü maddəsi bu çərçivədə gündəmə girə bilər məsələnin obyektiv tərəfinə. Əgər doğrudan da heç bir əsas olmadan jurnalistə zor tətbiq edilərək prosesdən atılıbsa bayra və onun kamerası əlindən alınıbsa, qırılıbsa yaxud da özünü zorakı metodlarla sürüyərək çıxarıblarsa yaxud vuraraq çıxarıblarsa, yəni fərqi yoxdur. Artıq zor tətbiq etmək ya da hədəsi varsa yetərlidir ki, cinayət məsuliyyəti yaransın. Bu zaman artıq hadisə prokuratura tərəfindən araşdırılacaq məqamdır və ondan sonra təbii ki, cinayət işinin açılıb-açılmama ehtimalı və ona görə məsuliyyətin müəyyən olunub-olunmaması ikinci planda baxılacaq. Deməli, həmən elə sözü gedən məhkəmədə bir qrup jurnalistləri də ora məhkəməyə buraxılmayıblar və həmən jurnalistlər məhkəmə haqqında orada aqlaşdırıblar və onu məhkəməyə harasa müraciət eləməklə bağlı akt tərtib ediblər. Bu prosesi hüquqi cəhətdən necə davam etdirmək var? Təbii ki, jurnalistlər yaxud da proses iştirakçısı tək jurnalist olmaz. Məsələn, deyək ki, hansısa hüquq müdafiəçisi də prosesi müşahidə etməli üçün orada ola bilər. Və prosesə qanunsuz olaraq buraxılmayan şəxslər, hansı ki, açıq prosesdən söhbət gedir, qapalı iclaslara bilirsiniz ki, qapalı olduğu üçün heç kim buraxılmaz. Amma əgər proses açıqdırsa və buna da qanunsuz olaraq məhdudiyyət tətbiq olunubsa, şəxslər bunu dediyim kimi hadisə yerində aktlaşdıraraq daha sonra hüquq müstəvisinə çıxara bilər. Bu, ən yaxşı metodlardan biridir. Təbii ki, orada digər şahidlər də var, onlar da dindiriləcək, ondan sonra məsul tərəf var, onu deyək ki, mani olan tərəf o saatdə, o dəqiqədə, o salonda kimmiş görəvli, kimmiş orada konkret olaraq o prosesə baxan, o şəxslər identifikasiya olunacaq, çünki o tabelləri var və s. kim ara nəyə baxır. Bunlar araşdırma prosesində ortaya çıxacaq. Bir də məsələnin bir başqa tərəfi var ki, ümumiyyətlə, məhkəmə salonlarında informasiya toplamaq üçün bəzən subyektiv səbəblərdən deməyək, amma obyektiv olaraq yer məhdudiyyəti ola bilir. Yəni, salon kiçikdir. Burada məhkəmənin özünün işi təşkil etmədəki problemi gündəmə gələ bilər. Məsələn, çox ictimai səsli köylü, bax, bu günlərdə deyək ki, Nəqliyyat Rabitə Yüksək Texnologiya Nazirliyinin bir neçə saiti bloklamağı məhkəmə müstəvisinə daşıması işi baxılır Səbail Məhkəməsində. Çox ictimai əhəmiyyət daşıyan məsələdir. Nədən? Çünki bir tərəfdə siz deyirsiniz ki, ölkədə 80% insan internet istifadəçisidir. Bu o deməkdir ki, sizin verəcəyiniz qərar ölkə əhalisinin 80%-ini əlaqə edir. Bu çox önəmlidir. İkinci, ölkədə deyirsiniz 2 milyon sosial şəbəkə istifadəçisi var. Deməli, sizin burada verdiyiniz qərar, bir saytın bloklanması, sabah sosial şəbəkədə də onun hansısa uzantısının bloklanması da qoyulubsa məsələyə, yenə bu ilgiləndirir cəmiyyəti. Deməli, ictimai əhəmiyyət daşıyan bir proses gedir. Çox böyük bir ictimai əhəmiyyət daşıyan. Bir tərəfdə media azadlığı durur, bir tərəfdə ifadə azadlığı durur, bir tərəfdə sizin blok qərarınız durur, yaxud da senzura qərarınız durur. Və siz də demokratik bir cəmiyyət üçün ortada qanunların verdiyi norma var, konstitusiyanın 50-ci maddəsi var, 47-ci maddəsi var, bir tərəfdə məlumat azadlığı, bir tərəfdə söz və ifadə azadlığı, bir tərəfdə konvensiyanın 10-cu maddəsi var, yenə ifadə azadlığı və bir tərəfdə də hansısa məmurun başından çıxmış bir senzura qərarı var ki, deyib ki, bu saytləri bloklayaq, oradakı yazı xoşuma gəlmir. Hələ bilinmir o yazı qanunu pozmayıb, amma bəri başdan da məhdudiyyət qoyub, senzura tətbiq edib. Deməli, burada siz informasiya toplayan jurnalist və ya ictimai
nəzarətçi kimsə, yəni vətəndaş cəmiyyəti nümayəndələri də ola bilər. Siz çox ictimai əhəmiyyət daşıyan bir prosesə müdaxil olmaq istəyirsiniz, müşahid olmaq istəyirsiniz. Və belə olan halda məhkəmənin ilk vəzifəsi nədir? Ən böyük salonu o vəzifə üçün müəyyən eləsin. Yəni proses böyük bir salonda keçsin. Yəni prosesin əhəmiyyətinə görə yer seçilməlidir, salon seçilməli. Məhkəmə prosesin qarşısında hər kəs görür ki, proses başlamayıb, amma orada bir 50 adam onu müşahidə etməyə gəlib. Bu adi normal iş tənzimləməsi məsələsidir də. Sizin 50 adamlıq salonunuz da var, 5 adamlıq salonunuz da varsa, siz 50 adam gəlmiş tədbiri 5 salona salmanız faktiki olaraq qəsdən informasiyanın yayılmasını önləməkdir. Yəni informasiya sadəcə verilib yayılmır. Eyni zamanda informasiya məkana girilərək götürülür, yayılır. Yəni o prosesdə müşahidə aparan jurnalist o prosesin nəticə itibarilə yazı yazacaq. Deməli informasiyanı prosesi müşahidə edərək alacaq. İştirak edərək alacaq. O zaman siz məhkəmə sədri olaraq yaxud da məhkəmə prosesinə o inzibatçı kimsə, oranın işini təşkilatçı kimsə onlar hadisənin ictimai əhəmiyyətinə görə salon müəyyən etməlidir. Ola bilər ki, salon da yetməsin. O zaman bəli, hər bir salona siz qoymuşsunuz kamera. Hər bir salondan çəkiliş aparırsınız. Zəhmət çəkirsiniz, o zaman həmin çəkilişi bir monitorla qoyursunuz məhkəmənin qarşısına həmin gün. Qoy kim istəyir ayaq üstə məhkəmənin salonunu orada müşahidə eləsin. Yəni açıq məhkəmə prosesini keçirtmək sadəcə mənim texniki imkanım yoxdur. 5 adam salona girir, qalanı da qapını bağlayın, durun çöldə. Bu demək deyil. Əgər sən 5 adamlıq salonda ictimai əhəmiyyətli bir tədbir aparırsansa, birinci bunu aparmamalısan. İkinci aparırsansa, buna uyğun şəkildə texniki imkanlar təchiz edib, dövlət milyonlarca pul ayırıbdı sənə ki, sən bu infrastrukturu qurub ki, sən bunu açıq apara biləsən, şəffaf apara biləsən. Sabah Avropa məhkəməsinə gedib mənim 6-cı maddədə ədalətli mühakimə olunma hüququm pozuldu deməsinlər. Sabah 10-cu maddə ilə bağlı deməsinlər ki, bizim açıq prosesdən informasiya alma hüququmuz pozulub. Yəni dövlət əslində xeyli resurs ayırıb. Burada əslində oturacaqların da orada yerləşdirilməsi və yəni salonun imkanlarına görə, gələn adamların vəziyyətinə görə siz öncə dediyim 5-10 dəqiqədən söhbət gedir. Bunu təşkil edə bilərsiniz. Yox, əgər siz bilirsiniz ki, çox önəmli bir qərara imza atırsınız. Azərbaycan azad internet azadlığı var deyən bir ölkə başçısı var və siz də internetə blok qoymusunuz. Bu mühakimə olunur. Təbii ki, bu zaman bu ictimai əhəmiyyət daşıyır. O zaman siz bunu öncədən dərk etməlisiniz ki, bu prosesi ictimai nəzarət nəinki ölkə daxilində, ölkə xaricində də olacaq, xarici agentliklər də gələcək, diplomatik missiya da gələcək ki, gəlmişdilər hamısı və bunların hamısının baxa biləcəyi, hamısının şəffaf müşahidə edə biləcəyi bir proses izləmək lazımdır. Proses aparmaq lazımdır. Əgər bunu təmir etmirsiniz, o zaman siz yenə məhkəməyə çatımlılıq prinsipini pozursunuz. Məhkəmənin şəffaf keçirilməsi, açıq keçirilməsi prinsipini pozursunuz və bu da qanunsuz olaraq, yenə dediyim kimi, informasiya çıxış imkanlarına gətirilən məhdudiyyətin sadəcə süni formaları olur. Əsgər müəllim, bunun səbəbləri nədir sizcə? Yəni, bu cür hakimlərin qərar vermələri və bu cür davranışlarının səbəbləri nədir? Və hansı fəsadlar verə bilər? Bilirsiniz, səbəblər çox ola bilir, amma mənim ağlıma gələn və ən çox ehtimal üzərində durduğum ehtimal budur ki, birinci, bu tip problemlərin doğuş səbəbi idarə edən tərəfin və ya da qərar verən tərəflərin, burada hakimsə, məhkəmə isə hakim və ya məhkəmənin sədridir, prosesdə aransı bir ictimai əhəmiyyət daşıyan dövlət strukturusu məmurlardır, bunlar hesabatlılıq duyğusu yaşamırlar. Topluma hesabat vermək, cəmiyyətə hesabat vermək. Bunların hesabatlılığının qarşısında da məsuliyyət tələb edən tərəf yoxdur. Yəni, biri var ki, özləri çəkinsin ki, bunu eləməsəm, nəticədə vəzifəmdən gedərəm. Çünki toplum mənə baskı yapar, sabah mən o vəzifədə qala bilmərəm. Bir ehtimal budur, bundan çəkinərsən, işi doğru apararsan. İki nədir? İki budur, mən bunu etmərəm, şikayət edərlər, vəzifədən mənə azad edərlər. Ya da mənə töhmət verərlər, yaxud da mənə cərimə kəsərlər. Nəysə, məsuliyyətə cəlb edərlər. Yəni, hər hansı bir cəza mexanizmi yoxdur. Deməli, nə İctimai nəzarətdən qorxu yoxdur, nə də ictimai nəzarət olmadığı və ona bir reaksiyada olmadığı üçün ondan sonraki məsuliyyəti cəlb etmə duyğusu da yoxdur. Belə olan halda üçüncü bir yeganə məqam qalır, vicdanlılıq prinsipi. Bu vicdanlılıq da insana görə dəyişir. Yəni, kiminə görə, ümumiyyətlə, qapalı qapılar arxasında həll eləmək işi ona görə ümumiyyətlə daha yaxşıdır, nəinki onu cəmiyyətin gözünün qarşısında görə-görə dağıtmaq və yaxud da səhv qərar vermək. Ona görə biraz da oradan gizlənmə ehtimalı var ki, yəni mümkün qədər az adam olsun, mümkün qədər belə də gizli işi bir an öncə həll edək, getsin. Bu prinsipdə
digər insanların görməsini məhdudlaşdıracaq düşüncənin təməli ola bilir. Təşəkkür edirəm. Biz ayrı-ayrı məmurların çobudluqlarına çox müşahidə edirik və son günlərdə gündəmi belə deyək, qarışdıran məsələlərdən biri deputatlardan birinin bir tanınmış iqtisadçıya qarşı ağır söhüşlər verməsi oldu, işlətməsi oldu. Bax, belə halları necə dəyərləndirirsiniz? Yəni, Milli Məclisin ölkənin 125 nəfərindən biri olan şəxsin bu cür davranışı nə qədər etikdir? Mən düzü bu ifadələri oxuyan zaman doğrusu şok oldum demsəm, yəni şok olacaq qədər çubut və təhqiramiz ifadələr gördüm. Qulu İbrahimlərinin öz statusunu açıqlamasını gördüm, ona görə bunu mən deyirəm. Həmin millətvəkilinin çox böyük səhvə yol verdiyini düşünürəm. Nə mənada? Biz 26 sentyabr 2016-cı ildə konstitusiyanı dəyişdik. Referendum. Və deputatın statusunun əlindən alınmasının bir səbəbi də etik pozuntulardır. Yəni, bu hadisə, bu olay başlı-başına həmin deputatın öz statusunu itirməsi üçün əsaslardır, hüquqi baxımdan. Bununla bağlı bu yaxınlarda Milli Məclisin daxili nizamnaməsində də dəyişiklik oldu. Və deputatın çobud etik qaydalar pozuntuya yol verməsi onun deputatlıq səlahiyyətinin itirilməsi üçün əsaslardan biri kimi göstərdi. Bu baxımdan da mən düşünürəm ki, əgər Milli Məclisin fərqi yoxdur, Milli Məclisdə səslənib, qeyri-kənarda səslənib. Önəmli olan Milli Məclisin üzvü tərəfindən səslənib. Və ictimailəşib bu məsələ. Və ictimailəşməsi, ictimai prosesdir. Ona görə də Milli Məclisin daxili nizamnaməsi çərçivəsində intizam komissiyası bu şəxsin məncə məsuliyyətini gündəmə gətirməlidir və bu şəxs siyasi məsuliyyət baxımından siyasi hesab verməlidir. Siyasi hesabatı bunun istifasıdır. Hüquq çərçivəsi başqa bir müstəvidir. İstənilən difamativ ifadə fərqi yoxdur. Bu, fərdə qarşı olub, yaxud da kimə qarşı olubsa, Cinayət Məcəlləsinin 148-ci maddəsi təhqirə görə cinayət müəyyən edib. Düzdür, deputat toxunulmazlığı bugün zirəyi ola bilər. Amma mülki toxunulmazlığı yoxdur deputatın, yəni mülki hüquq baxımından dəyən zərərin yenə mülki qaydada kompensasiyası da mümkündür. Yəni məhkəmə verilə bilər. Təbii, bu həm də mülki qaydada məhkəmiyə verilə bilər. Deputatlıq statusu əlindən alınarsa, ondan sonra da cinayət məsuliyyəti də qaldırıla bilər bir mənalı xüsusi iddiam qaydasında. Amma bu şəxsin, Azərbaycan Milli Məclisini təmsil edən bir şəxsin, Milli Məclisin reputasiyası, cəmiyyətdəki yeri, misiyası, devlət qurumu içindəki o hierarxiyadakı ali qanunverici orqan olma statusu baxımından həmin deputatın hərəkəti bir mənalı olaraq parlamentin misiyasına yaraşmır və ona ümumiyyətlə ləkə gətirir. Ona görə də parlament bu tip yanaşan insanları öz içində barındırmamalıdır və ya istefiyə məcbur etməlidir, ya da elə dediyim o hüquqi prosedurları tətbiq edib etik məsuliyyət çərçivəsində konkret olaraq cəmiyyətə bir mesaj verməli ki, bəli, bu etik pozuntuya yol verən deputat bu nəticə ilə cəzalandırılır. Bu vaxta qədər mən şəxsən müşahidə etməmişəm, şahid olmamışam ki, hər hansı bir vəzifəli şəxsin vətəndaşa qarşı davranışı, çobud davranışına qarşı məsuliyyətə cəlb olunsun. Burada ancaq mən elə düşünürəm ki, və görünən də budur ki, bu cür qanun məhdudiyyətləri sırf siyasi hakimiyyətə qarşı yönələn prosesləri daraltmaqsındır. Doğrusu, mən məsələn, sizə xatırlada bilərəm, Hüseyin Abdullayevlə Fəzail Əlmanın parlamentdəki qeyri-etik davranışları və ondan sonra onun millətvəkili statusunun əlindən alınması birinin, digərinin isə bildiyim qədər xəbərdarlıq olundu. Bu bir nümunədir. Yəni, bu sırf fərd deyil, dərində siyasətçilər arasında baş vermişdi. Amma burada hakimiyyətin müəyyən marağı var idi. İndi o işin doğru bir tərəfi, amma yenə də bir hüququn tətbiq olunduğu məqam var, o mənada dedim. Amma təəssüf ki, sizin vurguladığınız məqam çox önəmlidir. Hüquq nə zaman ali olur, nə zaman mötəbər olur? O zaman ki, hüquq hər kəsə bərabər tətbiq olunduğu zaman. Yəni, pozulan fərqi yoxdur. Hüququ kim pozursa qanun qarşısında durur, məsuliyyət də hüququ məsuliyyətini müəyyən olunur, yaxud da kimə qarşı olmasına asılı olmayaraq məsuliyyətə cavab olunur. Təəssüf ki, Azərbaycanda bu prinsip həmişə axsayır. Əgər çox mötəbər bir adama xırda bir söz desəniz belə, onu başqa səbəbdən də olsa, həmin şəxs təcrid oluna bilir, yaxud da daha uzun müddət həbsə də atıla bilir. Biz bunun nümunələrini görürük cəmiyyətdə. Tam tərsi, çox mötəbər adamlar, çox mötəbər kürsülərdən, çox təhqiramiz ifadələr işlədib, heç vaxtı məsuliyyət almadıqlarını da görmüşük. Konkret jurnalistlərə qarşı bu hadisə baş verib, konkret televiziya rəhbərlərinə qarşı hətta belə çobud ifadələr parlamentdə səslənib vaxtı ilə.
Ama neticede o şahsın hüquqi dırnaq arası toxunulmazlığı bu qeyri hüquqi aslında. Ama yani hüququn ona toxunmaması elə bir məqam yaradıb ki, hüquq beraber tətbiq olunmur. Ama siz bir hüquqşünas kimi deyim ki, mənə soruşsanız ki, bu bəs doğru yanaşmadır, əlbəttə deyil. Konstitusiyamızın 25-ci maddəsi çox aydın şəkildə deyir ki, hər kəs qanun qarşısında bərabərdir, hər kəs hüquqları bərabər yanaşma tələb edir. Bərabərlik prinsipidir bu maddə. Yəni vəzifəliliyi onun... Vəzifəsi, tam təsir vəzifəlilərin əlavə məsuliyyəti daha çoxdur. Məsələn, dövlət qulluğu haqqında qanunda dövlət qulluğunun etik məsuliyyəti də var. Vətəndaşın etik məsuliyyəti anlayışı yoxdur deyək ki, heç bir qanunda. Vətəndaş nə isə etik pozuntuya yol verə bilər. Amma dövlət məmuru təmsil etdiyi dövlət qurumu adına onu təmsil etdiyi üçün onun bir də hüquqdan əlavə etik məsuliyyəti də var. Bu baxımdan əgər qanun qarşısında bərabərdir desək, bərabərdir üstə gəl digər tərəfin daha çox məsuliyyəti var. Amma təəssüf ki, bu əks effekt. Təşəkkür edirəm Əsər Məmmədli. Siz gəldiniz və bizimlə fikirlərinizi bölüşdürdünüz. Əziz izləyicilər, biz hüquqşünas Əsər Məmmədli ilə Vətən Uğrunda saytının redaktorunun məhkəmə sədri tərəfindən məhkəmə prosesindən uzaqlaşdırılması mövzusunu müzakirə etdik. Siz isə çalışın olduğu kimi izləyin, çünki olduğu kimi də hər şey olduğu kimi göstərilir.